ver. Bizim bu imzaladığımız saziş, keşiftiğimiz bu ilk kurultay, iki kardeş devleti birbirine daha da çok, daha da bərk bağlamalı biz bilirik. Ama biz istedik kurultayın diğer taraflarını siz açıklayasınız tamaşaçılarımız için de bence maraqlı olur. Demek arkadaşlar, bizim kurultayın kesildiğini yakın gördünüz, bildiniz. Bizim səbəb nədir? Onsuz da dostluğumuz var idi, geliş-geliş var idi. Zaten bu imza neleri kazandırır bize? Biz iki ölkə olarak birleşik bir komanda yaradırıq. Yani bütün ölkələrin çıxışımız bir yerdə gedişli, ortak bir komanda kimi yığışır. Ve özümüzün logomuz olacak, ayrı olarak ve fontalarımız olacak. Ya başka bir ülkelerle çıkış edildi Allah'ın izniyle bir yerde komanda olacak. Mesela Türkiye gelirse bizim gelme vaktimiz olmadı veya da imkanımız olmasa bizi temsil edilen bir grup olacak. Veya da ki biz gidende temsil edilen, Türkiye temsil edilen bir grup olacak. Ondan öyle bak, haricle alakalarımız olur inşallah. Harici Azerbaycan'a getirmek ve Azerbaycan'daki balıkçıları tanıtmak. Bizde çok güzel bir düzgün balıkçılarımız var, profesyonel balıkçılarımız var. Ama haricde tanınmıyorlar. Bazıları biri ikisi tanınabilir ama tam olarak Azerbaycan bahanesinde onların düşüncesi yoktu burada güzel balıkçılarla. Türkiye kardeşlerimiz bilir, gelirler, görürler, gelmişi orada görürler ama başka ülkeler görmür. Allah'ın izniyle bu bizim imzaladığımız mukabele haricle bizi daha da alakalarımızı genişlendirir ve bir olduğumuzun bir daha desteği olacak. Ben hep alaka ediyordum Çingiz Bey. Resmi olarak Azerbaycan'da qeyri hükümet təşkilatı olan Bakı Sualtı Ovçular ve Balıkçılar Klubu qeyri hükümet təşkilatı, ictimai birliğidir. Ve bu bize imkanlar verir ki artık biz, yani Çingiz Bey dediği kimi, Çingiz Bey özü onu təvazukarlıqdan demedi. İcazı verirseniz, mən deyim, elmə sözlə deyicəm. Sədirliyimdən mən burada mütləq istifadə eləməliyəm. Çingiz Bey, Kadir Beygil'in keçirdiği Qaradəniz sahilindeki turnirdə sektor qalib olub və Azərbaycana ilk olaraq, mən balaca deməzdim. Yəni, kubukun balacalığı, böyüklüğü vacib deyil. Qələbə özü, iştirak özü belə qələbədir. İştirak edəmərimiz də bəs edildi. Amma nə gözəl ki, nə xoş ki, Çingiz bəy oradan qalib kimi qalibdir. Və Azərbaycana qardaş ölkədən kubuk gətirdi. Bu, deməkdə məqsədimiz odur ki, biz bu kubukun Azərbaycanın xaricdə hüquqi tərəfdən təmsil eləmək hüquqlarımız var. Yəni, hər hansısa, bəli şükürlər olsun, bu böyük bir nailiyyətdir. Hər hansısa bir xarici turnirlərdə Azərbaycanımızın, canımızın, ciyərimizin, vətənimizin himnini səsləndirmək, bayrağını yüksəltmək mənə elə gəlir ki, hər bir vətəndaş üçün fəxridir. Və bu işdə bizə yardımcı olan Kadir Beygilə biz çox sağ ol deyirik və istəyirik ki, hər halda onların keçirdikləri və onların iştirak elədiyi beynəlxalq turnirlərdə biz əlbəttə ki, bir bayraq altında inşallah iştirak edəcəyik, bir geyimdə inşallah, bir log altında çıxışlar edəcəyik. Mən inandırım sizi ki, bu Azərbaycan üçün böyük nailiyyətlərdir. Və bizim hər birimizin borcu odur ki, biz bu nailiyyətlərdən dünya miqyasında istifadə edəyik. Və Azərbaycanımızı, maşallah bizi tanıyırlar. Cənab Prezident 44 gün ərzində müharibədə Azərbaycanı bütün dünyaya tanıtdı. Və zəffər qalib bir dövlət kimi tanıtdı. Bizi amma balıkçılar kimi biraz zəif tanıyırlar. O da Kadir Beygilin köməkliyilə, Türkiyə qardaş Cumhuriyyətinin köməkliyilə daha da yaxşı tanıyırlar bəncə. Buyurun. Şöyle bir şey söyleyeyim. Az önce söyledim ya, yani biz bu işin gönüllüsü olarak bu işin gelişmesine, büyümesine katkı sağlamak için mücadele ediyoruz diye. Ama buraya geldiğimizde, mesela biz Türkiye'den kalkıp geldiğimizde benim devletimdeki, belediyemdeki veya Kocaeli Sulu'ndaki müdürlüklerin neden burada olduğunu biliyor. Ve bu konuda bize gerçekten ciddi destekler sağlıyor ki burada da sizinle beraber çeşitli ziyaretler yaptık. Hem bizim tarafta, Büyükelçilik tarafında ziyaretler yaptık. Hem sizin devletiniz tarafında kurultaya gelen yetkililerimiz oldu.
Şimdi işin şanslı tarafı, bizim şanslı olduğumuz taraf şu. Biz gönüllüyüz. Biz gönüllü olarak bu işin büyümesi için mücadele ederken bizim arkamızda güçlü bir şekilde iki tarafında, iki devletinde yetkilileri bize destek oluyor. Ben bu desteği hissediyoruz. Bu destekle biz daha hızlı yol alacağız inşallah. Ben, elbette ki. İnşallah. Ben sizin sözünüze kuvvet alabı edeyim ki bizim kurultayda iştirak edeyen Bakı Gəncələr ve İdman İdarəsi bize yardım edemeye hazırdı, kömək edemeye hazırdı. Xüsusi Dövlət Mühafizə Xidmətinin əməkdaşları var idi, Rasim Məlim. Ne kadar istekli olduğunu gördük. Onlar hamısı, Ekologiya Nazirliyindən, Hikmət Məlim. Onlar hətta, yəni bu klub təkcə balıqçılıq klubu deyil. Adı belə olsa da, adı Bakı Sualtı Olsular və Balıqçılıq Klubu olsa da, bu tək Bakını həyata eləmir və tək balığı həyata eləmir. Məsələn, bizə Ekologiya Nazirliyindən biz xahiş eləmişik, məktub yazmışıq və bizə dəstək durublar ki, qışın yanvar ayından sonra bizə ağaç limləri veriləcək və biz onları əkməklə, klubumuzla bir yerdə, Ekologiya Nazirliyindən bir yerdə bir tədbir keçirəcəyik inşallah. Bizim Rasim Məlim Xədim xanım, Ovçuluq Təsarrufatının rəhbəri İmişliyə ov turniri keçirməyə dəvət edib. Yəni, biz bu qurultayda həqiqətən də başa düşdük ki, bizim dövlət bizim arxamızdadır. Dövlət bizi inkişaf eləməyimiz üçün bizə yardımçıdır. Hələ bu söhbətimizin əsnasında digər bizim idarə heyətinin üzvü, qardaşımız Alim bəy gəldi. Salam mələk. Alim bəy, əleyki salam, xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Biz sizdən qabaq qurultay barəsində danışdıq, dostluğumuz, qardaşımız barəsində danışdıq. Siz də bir iki kəlmə bizim bu quruculuq işlərimizdən zəhmət olmuşsa. Sizin dəvəyiniz çox olub. Yox, yox. Biz bilirik ki... Hamının. Yox, mən artıq dedim ki, biz klub olaraq hər birimiz dəmək olub. Amma klubun daxilində iş bölgüsü var. Siz bizim təhcizat işlərinə baxırsınız. İmkan daxilində nəsə çalışır. Və mən deyim ki, klubumuzun ilk logosunu Alim bəy çapa verib. Biz ona təşəkkürümüzü bildiririk. Alim bəy. Fikirləriniz bu klub haqqında, bu qurultay haqqında, qonaqlarımız haqqında. Qısaca olaraq, çünki cavabımız kişi... Hə, laf yaxşı. Qurultay çox gözəl keçdi. Laf açıqı gözləmirdim belə keçməyini. Özün alın. İnanmırdım da. Laf belə ki, belə təmkinlər alın, belə çox gözəl də. Artıq gördüm, belə çox sevindim ki, belə bir şey... Allah bizə qismət oldu, biz onu eləyə bildik. Şükür, şükür. Gələ də gəldik, çıxdıq ki, tək əldə səs olmur. Bəl. Hamımız, bütün klub olaraq hamı iş gördü. İndi kim çox, kim az, indi bu dəyini xırdalamayacaq vaxtımız azdır. Allah razı olsun əlbirindən. Bizim qonaqdan da nə deyə bilərəm, qardaş, qonaqımız... Qardaşımız deyə bilərəm. Qonaq, mən buna ucud deyə bilərəm. Bəli, bəli. Ona da bizimdir. Bəli. Bura da bunlarındır. Qardaş, hamımız Türkiyədə. İnşallah da ki, gələcəkdə də bizə... Yaxşı işlər, inşallah kifrət eləsin Allah. Amin. Qabarda gözəl günləriniz var. Dünən ələ Qadir bəy bir təklif elədi, bilməm ki, siz paylaşıb o təklifi. Gözəl bir təklif elədi, onu aramızda da inşallah. Onu biz sizin için sürpriz olaraq, daha sonra deyik. Saxlayırıq, hələ sürpriz. İndi isə, icazə verirsinizsə, buyurunuz. Gəlin bir sağollaşaq tamaşaçılarımızla, izləyicilərimizlə, çünki çayımız da soğuyur, kebabımız da. Sağ olun, gələn görüşlərə də ki inşallah. İzləyin, davamı olacaq. Qalan üstünlərlərdir, bir dənə